Sual 8. Şəklə əsasən maddi nöqtənin hərəkət tənliyini müəyyən edin. Aydın ki, bu şəkildən göründüyü kimi bərabər yavaşan hərəkətdir. Lakin bərabər təcili hərəkət olduğu üçün, ümumi halda bərabər təcili hərəkət olduğu üçün bu cismin hərəkət tənliyi x0 üstə gələk v0 xt üstə gələk ax t kvadratı bölək 2-dir. Aydındır ki, cavablar bizlə reaksiya şəklində biz düzgün cavab olaraq A variantını götürəcəyik. Əgər cavablar reaksiya şəklində yox, modul şəklində istənsəydi, ədədi qiymətçi istənsəydi, onda başqa cavablar yazmaq olardı. Lakin burada göründüyü kimi cavablardan hamısı proyeksiya şəklindədir. Ona görə də düzgün cavab biz A-nı qəbul edəcəyik.